Hər vaxtınız xeyir olsun. Bugün Raşqutkanın növbəti dərsini Hindistanlı qonağımızla seçmək qərarına gəldik. Bilirsiniz ki, Hindistanda ingilis dili ana dili kimidir və artıq bizim qonağımız Jishnu Dasgupta'nın da ana dili, yəni native speakerdir artıq o bizim üçün. Ondan da sözləri dəqiq eşitmək mən bilən xeyrimiz olardı. Hello. Hello, Mr. Jishnu. Nice to be. So, let's begin. Lesson 27. To associate with. Əlaqələndirmək, birləşdirmək, bağlamaq. To converse with. Danışmaq, söhbət eləmək. A conversation. Söhbət. To focus on. Cəmləşdirmək, diqqətini bir yerə toplamaq. To transmit. Yayılmamaq, veriliş vermək, ötürmək, transfer eləmək. To exclaim. Qışqırmaq, nəyəsə bərkdən söyləmək. To ignore. Məhəl qoymamaq, etinə almamaq, etinasızlıq etmək, saymamaq. Ignorant. Cahil, elimsiz, bilisiz, savadsız, köhnə kişilər demişən qafil. Ey özündən bir xəbər qafil oyan! To breed. Bəsləmək, məsəl üçün heyvan saxlamağa to breed deyilər. To rescue or rescue. Xilas etmək, isim kimi xilas etmək. To envy or envy. Paxıllıq etmək, paxıllıq. Envious. Paxıl. To tolerate. Dözmək. Tolerance. Dözüm, səbir. Tolerable. Dözülə bilən. Intolerable. Dözülməz. To require. Tələb etmək. A requirement. Tələb. A bill. Bir mənası əskinas, bir mənası hesab çək, bir mənası qanun layihəsi. Authority. Səlahiyyət, nüfuz, vəkalət, ixtiyar. Evidence. Sübut, dəlil. Passion. Emosiya, böyük həvəs, ehtiras. Passionately. Ehtirasla, çılgınlıqla, ateşin hərarətlə. Incredible. İnanılmaz, ağla sığmaz. And vital. Vacib, başlıca, mühüm, həyatı vacib. Diqqətinizə görə təşəkkür edirəm. Thank you, Mr. Jishnu. Thank you. Thank you very much. All the best.